bütün sevən insanlarına. Dostlar, biz bu qış günündə yenidən bu meydana toplandıq. Bu təkcə müxalifətçilik borcu deyildi. Bu vətəndaşlıq borcuydu, vicdan borcuydu, vətən borcuydu, insanlıq borcuydu. Əgər biz başımızı dik saxlamasaq, başımızı kəsəcəklər. Əgər biz ayağa qalxmasaq, ayağımızı sındıracaqlar. Bir xalq var olması üçün, tarihinə sahib çıxması üçün, işıqlı gələcəyə doğru addımlaması üçün ayaqda olmalıdır. Zülmə, zalıma etiraz etməlidir. Bura bizim təkcə yaşadığımız və öldüyümüz bir torpaq deyil. Bura vətəndir, bu dəyərdir, bu namusdur, bu şərəfdir. Biz buna sahib çıxsaq, heç kim bizə qalib gələ bilməz. Dostlar, mən indi çıxışın sözü Müsavat Partiyasının divan üzvü, Milli Şuranın Koordinasiya Mərkəzinin üzvü Tofiq Yaqubluya verirəm. Salam dostlar. Bir gün bundan əvvəl Avropa Parlamentinin müzakirələrini dinlədiyiniz xəbəriniz var. Bəziləriniz bundan uğranmışıq. Amma bu məsələdə bizim üçün bir ciddi təhlükə var. Deyim nədir? Avropa Parlamenti olsun, AŞP olsun, ATƏT-in Parlament Asambleyası olsun, digər mötəbər təşkilatlar, qurumlar olsun. Biz bu qurumlardan ərazi bütövlüyümüz üçün istifadə eləməliyik. Ermənilərin başına od yaxdırmalıyıq. Torpaqlarımızın azad olunmasını tələb eləməliyik. Ancaq bu mənfur iqtidar elə vəziyyət yaranıb ki, həmin qurumlarda, Azərbaycanda özbaşınalıqlar, işgəncələr, korrupsiyalar müzakirə olunur. Azərbaycan 60-cı illərin Avropanı, Afrikanın banan ölkələri səviyyəsindədir. Hatırlıyırsınız mı? 80-ci illərin sonlarında Dağlıq Qarabağda ermənilər üsyan edəndə, etiraz edəndə nə dedilər? Dedilər ki, biz bunlarla yaşaya bilmirik. Bizə ölkəyə münasibət var. Haqqımız saptalanır. İndi də o siyasət davam edir. Heydər Əliyev de facto torpaqlarımızı ermənilərə təhvil verdi. İndi isə bir siyasət davam edir. Torpaqların de yure ermənilərə təhvil verilməsindən gedir. İlham Əliyev var gücündən dünyaya sübut eləmək istəyir ki, ermənilər haqlıdır. Bu cür ölkədə yaşamaq olmaz. Mümkün deyil. Biz bunun xalqlarına bir orda bilmərik. Alın bizi bu xalqların əlindən, Türklərin əlindən. Bu siyasəti yürüdür. Dünyaya bu mesajı verir. Bəli, bəli. Ayıq düşünmək lazımdır. Mənim yadımda bu şahvat bir hekayə oxumuşdum. Düşmən şəhəri mühasirə alıb heç bir şəhəri girə bilmir. Axır casuslar göndərib içərdən bir əsgəri satın alırlar və topların çaxmağını çıxardırlar. İndi məhz həmin siyasət yürüdülür. Həmin siyasətdir ki, indi silah alırlar, keyfiyyəsi silah alırlar, millətlər qazanırlar və bizə çaxmağı çıxardılmış toplar verirlər. Yəni, həm iki sahədə, həm siyasət müstəvisində, həm hər müstəvisində bizi ermənilərin qarşısında əliyalın qoyurlar. Başqa bir məsələ, görün nə gəl, siyasət yürüdülür. Ölkədə vicdanlı, əqidəli, təmiz, mübariz insanların hamısını həbs atırlar. İlham Əliyev ətrafına yaltaqları, oğruları, rüşvətxorları topluyor və göstərmək istəyir ki, bu millətin siması budur. Biz aksiyanı Mehman Hüseynov'un etirazından sonra başladı. Ancak burada mübarizə təkcə Mehman Hüseynov uğrunda deyil. Burada mübarizə təkcə siyasi məhbuslar uğrunda deyil. Bu Azərbaycanı xilas eləmək mübarizəsidir.
Biz çoxdandır bu vədəni gözləyirdik, bu məqamı gözləyirdik. Bu bizim üçün dönüş anı olmalıdır. Yetər bu xalqı, bu milləti yedirtdik bunlara. Bu oğrulara, bu yalançılara, bu talançılara. İstifa! İstifa! Ona görə vətən deyil ki, onun altı qızıl, üstü qızıldır. Heç önəmi yoxdur. Vətən ona görə sevilməməlidir ki, biz orada az yaşırıq, ya tox yaşırıq. Onun da önəmi yoxdur. Vətən vətəndir, laf saxara zərrası olsa da biz vətəni qorumalıyıq. Bir ölkəni ki, oğrular, yalançılar, quldurlar idarə edir. Bu artıq siyasət yox, şərəf məsələsidir. Nə qədər ki, Şuşa Ermənilərin əsarətindədir, biz bundan barışmamalıyıq. Nə qədər ki, bu xalqın idarə olunması haqqı bir qrup oğrunun əlindədir, bu bizə təhqir gəlməlidir. Biz bununla barışmamalıyıq, bir anda barışmamalıyıq. İlham Əliyevə üzr tutub deyirəm, siz bu hakimiyyəti qəsb eləmişsiniz. Ancaq bütün qanunları özünüz yazmışsınız. Özünüz yazınız, qanunlara əməl eləyin. Yazmamışsınız o qanunlarda insanları şərrəmək olar. Qanunlara əməl eləmək lazımdır. Günahsız insanları azad eləmək lazımdır. Və İlham Əliyev, sən gedəcəksən və getməlisən. Buradan sənə səslənirəm. Get! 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 Gedəcəksən sonunda, gedəcəksən. Əziz həmvətənlər, biz neçə illərdir bir şeyin şahid oluruq ki, biz böyük dəyərləri, böyük arzuları güzəşdə gedəndə bizi absurd məsələlərlə sevindirirlər. Məsələn, biri çıxıb deyir ki, ölkədə tıxac olduğuna görə qürur duyun. Çünki ölkədə çoxlu maşın var, adamlar maşın alır. Biri deyir ki, 143 manatla yaşadığınız üçün sevinin. Özünün 143 obyekti var. Vətəndaşı 143 manatla sevindirir. Biri deyir ki, Paşinyanın səngərdə elə-elə gəzməsindən sevinir. İstəyir Paşinyan səngərdə faltobra-bura gəlsin. Nə edirəm? Mənim torpağım düşmən tapdağında dostlar. Dostlar, bir, indi bunların məntiqi ilə deyirlər ki, ölkədə korrupsiya olduğuna görə qürur duyun. Çünki bu o demək ki, ölkədə pul var. Seçki saxlaşarına görə qürur duyun. Çünki o demək ki, ölkədə seçki var. Məhkəmənin sifariş hökmlərinə görə qürur duyun. Bu o demək ki, məhkəmə binası var ki, orada sifariş hökm edirlər. Amma biz halq olaraq böyük dəyərlərə, böyük arzularla yaxınsaq, böyük arzuların arxasında qaçsaq, bizi belə absurd məqamlarla, absurd arqumentlərlə sevindirib təsəlli vermək istəməzlər. Bizim üçün yeganə təsəlli o ola bilər ki, bu ölkəyə azadlıq, demokratiya gəlsin. Mənim də çıxışın sözü Milli Demokratların lideri İskəndər Həmidova verir. Əziz qardaşlarım, əziz bacılarım, əziz dəyərli xalqımız, hamı bilir ki, Azərbaycanda korrupsiya, rüşvət xorluq, yerli bazlıq, tapabazlıq, nə bazlıq, nə bazlıq duyan eləyir. Heç kəs özünü anlatmasın. Bütün cinayətin başında İlham Əliyev dayanır. İlham Əliyev o cinayətin hamısına rəhbərlik eləyən bir şəxsdir. Dünyada ikinci elə məmur sinifi yoxdur ki, xalqın talıya, xalqın bu günə sala və xalqına belə nifrət eləyə. İndi xalqın nifrəti İlham Əliyev babanın ətrafındadır. Ar olsun onlara istifa versin. Əgər İlham Əliyev və onun rejimi, onun ətrafı qalarsa, şuarlar dəyişiləcək. Şuar olacaq Qaradağ bizimkidir. Ona Qaradağ bizimki olmasın şuarı iləli gəlmə vətəndaşları İlham Əliyev və onun ətrafına deməliyik ki, rədd ol, get, bəsdir Azərbaycanı qaladınız, bəsdir Azərbaycanı qaladınız. Əgər izləyirsinizsə, üç
gün bundan qabaq Ermənistanın xarici işlər naziri ilə Azərbaycanın xarici işlər naziri dişlərini ağardaraq bir-birinin əlini sıxaraq xalqlarına müraciət elədilər ki, müharibə olmasın. Mən Azərbaycanın xarici işlər nazirini, o erməni xarici işlər nazirinin payı sayıram. Onlar ikisi də erməniyə müraciət edir, çünki hər ikisi erməni xalqındadır. Bu xalqın şəhərləri deyil. Bir gün Şamaxıdan mən belə danışanda bir yaşlı kişi mənə dedi ki, oğul, niyə belə oddu danışsan? Dedim, mən görmürsən xalqını halatlar. Mənə 94 yaşında kişi dedi ki, səni Ermənistanda prezident seçdələr niyə edərsən? Dedim, kotanla əkərəm buranı. Dedim də Azərbaycandakı ermənilər bizi kotanla əsdir. Ermənləri, qohumları ermənilərin tərəfidir bu. Və bunlar getməlidirlər. Getməyənə qədər nə demokratiya olacaq, nə xalq azad olacaq, nə siyasi məhbuslarımız azad olacaq. Bunlar birini buraxıb 5-ini tutacaqlar. 4-ünü buraxıb 14-ünü tutacaqlar. O türmələr, tikilən türmələr, o bayaq cavan oğlan dedi, o bəzəkli yerlər İlham Əliyev səni və sənin atrafını gözləyir. Qoy! Hər bir diktator bilməlidir. Qaddafinin, Səddam Hüseynin həyat tərzi onlara nümunə olmalıdır. Siz ya erk etməlisiniz, ya həmən şey sizi gözləyir. İstefa qışqırmaqla yumruqlarımızı birləşdirib bir yumruqla bu iqtidara zərbə yenməliyik. Elə bir zərbə ki, bu iqtidar, bu Əliyev rejimi, Əliyev tayfası bir də Azərbaycan üzrə həsrət qalsınlar. Çünki 50 ildə, 60 ildə bunlar bu milləti soğurlar, bu milləti işgəncə verirlər, bu millətin başına olmayan bəlalar açırlar. Durduğunuz torpağın altı qızıldır, amma heç birimizin cibində 3 manat yoxdur, 5 manat yoxdur. Amma 12 milyona, 100 milyona, 2 milyard 900 milyonu İngiltərədə bunların pulu tuturlar, elə bir heç bir şey olmuyordur. Bunlar küsmalıdır, o pulu gətirib xalqa verməlidir, qalın da gətirdirəcəyik. Yolunda birlik, nə tər eləmək lazımdır, onda birlik, o pullar xalqa və sizə çatmalıdır. Eş olsun sizə. Əyəli dostlar. Yolu bağlayıblar, qapını bağlayıblar, daha heç kimi içəri buraxmırlar. Amma əbi, onlar da səsimizi eşitlər. Qoy dünyada, ölkə ictimaiyyətdə görsün ki, razılaşdırılmış mitingdə mitingə gələnləri qapının ağzında saxlayırlar. Bəli! Bu zülümlü, bu əziyyətli günlərin bir sonu olacaqdır. Şər mütləq xeyir üzərində qələbə çalacaqdır. Biz bu çətinliklər haqqında keçmiş zamanda danışacağıq. Biz bu ölkədə baş verən bütün iyrənc hadisələr haqqında keçmiş zamanda danışacağıq. Tezliklə bu ölkəyə bizim istədiyimiz, sizin istədiyiniz bir gələcək gələcəkdir. Və biz bu günümüzlə, sabahımızla təxir edəcəyik. Mən indi çıxışın sözü Real Partiyasının sədri İlqar Məmmədova verir. Çox sağ olun ki, məni bugünkü toplantıya, mitingə dəvət elədiniz, Milli Şuraya müraciət edirəm. Bu mənim ilk kütləvi aksiyada çıxışım olacaq. Ona görə bu fürsətə görə təşəkkür edirəm. Azərbaycan... Azərbaycan Cumhuriyyət olsaydı, bugün burada toplaşan insanlar tamamilə başqa mövzuları danışacaqdılar. O mövzular haqqında öz mövqələrini bildirməkdən fəxr duyacaqdılar. Bəlkə də burada toplaşmayacaqdılar. Bakının daha gözəl, ən gözəl məkanlarında toplaşacaqdılar və bu məkanlardan ki, Azərbaycanlılara imkan verəcəkdi ki, öz demokratiyası ilə fəxr eləsinlər. Amma bizi toplayıblar, bax burada kənarda, Milli Məclisdə, əgər Azərbaycan Cumhuriyyət olsaydı, bugün Milli Məclisdə Azərbaycanın tarixi problemləri, ciddi problemləri müzakirə olunardı. Ayların adının dəyişməsi ilə məşğul olmazdılar. Azərbaycan son
illərdə geosiyasi rəqabətdə öz qonşularına uduzmağa başlayıb. Gürcüstandan gerideyik. Artıq Ermənistandan geriləməyə başlamışıq. Niyə görə geriləməyə başlamışıq? 6 il bundan əvvəl mən həbsə atılanda Azərbaycan rəhbərliyi qeyd edirdi ki, Azərbaycan Güney Qafqazın 75%-idir iqtisadiyyat baxımından. Hani o 75%? Hani o 75%? Azərbaycan iqtisadiyyatı artıq çöküşə gedir və o çöküşdən çıxa bilməyəcək əgər neftə bağlılıq davam edəcəksə. Azərbaycanda əmək haqları Ermənistandan kiçikdir, Gürcüstandan kiçikdir. Niyə? Azərbaycanda neft azdır, Azərbaycanda insanlar azdır, Azərbaycanda istedadlı, bacarıqlı kadrlar azdır. Niyə iqtisadiyyatımızı qaldıra bilmirik? Bu məsələləri biz, millətimiz, bu məsələləri biz, millətimiz, millətin məclisində, milli məclisdə onun təmsilçiləri tartışmalı olduğu bir vaxtda biz burada toplaşıb nəyi müzakirə edirik? Biz onu müzakirə edirik ki, Azərbaycan adında, böyüklüyündə bir dövlətin prezidenti gənc bir uşağı buraxmaq istəmir. Azərbaycan xalqı üçün əhəmiyyətli olan mövzular qalıb bir kənarda, Azərbaycan millətinin diqqəti qalıb bir neçə gənc uşağın və prezidentlə deməli, qarşı durmasında. Belə şey olar mı? Azərbaycan dövlətinə belə bir şey yaraşar mı? Mehman Hüseynov. Diyas İbrahimov. İlkin Rüstemzade. Bayram Mehmetov. Mehmet İbrahim. Digər siyasi məhbuslar. Nəyə saxlamışsınız onları içəri? Azərbaycan prezidenti İlham Əliyev kiminlə prinsip aparırsa can uşaqlarla, gənc uşaqlarla. Azərbaycan bizim qarşımızda bir siyasi qüvvə olaraq, siyasi xalq olaraq qarşımızda duran böyük nəhəng vəzifələr var. İqtisadi artım ilk növbədə. İqtisadi artım ilk növbədə. Çünki biz geriləyirik və bu geriləmə artıq sabit xarakter aldı. Sabit geriləmədir. İlham Əliyev öz atasından Azərbaycanı qəbul edəndə Azərbaycan Güney Qafqazın 52%-ni təşkil edirdi iqtisadi baxımdan. 5-10 ildən sonra 52%-lə də üzrəşəcək Azərbaycan. Necə qəbul eləmişdi? Elə lab olsun, daha tez təhvil versin. Amma elə qiymətləndirməklə, o rəqəmlərdə təhvil verəcək. Nə yarattın sən bu 15-20 ildə Azərbaycanda? Əlbəttə ki, miting iqtisadi, siyasi məsələlərin müzakirəsi üçün yer deyil. Burada toplaşmış vətəndaşlar mövqe nümayiş elətdirirlər. Biz artıq bütün həqiqətləri müəyyən edib bura toplaşmışıq. Biz həqiqətləri bilirik ki, bura toplaşmışıq və biz o həqiqətləri bugün bəyan edirik. Azərbaycanı inkişafdan eləməyin. Azərbaycanı inkişafın qarşısına almayın. İmkan verin ki, millət öz problemlərini danışsın və bu milləti biz hamılıqla bir yerdə irəli apara bilək. Gənc siyasi məhbuslara, yaşlı siyasi məhbuslara, azadlıq. Azadlığı, digər gənc və digər siyasi məhbusların azadlığı Azərbaycan xalqının tələbidir, xaricin tələbi deyil. Xalqa deyil, qulaq asmaq lazımdır. Azərbaycan millətinə qulaq asmaq lazımdır. Burada meydanda duran və meydanda durmayan insanlara qulaq asmaq lazımdır. Bildirdik, biz təkrar edirəm, mövqeyimizi bilib, müəyyən edib gəlmişik bura
ümid edirəm ki, yaxın gələcəkdə lazım olan gələn bu məqamlarda Azərbaycan xalqı öz mövqeyini ortaya koyacak da və Azərbaycanı inkişaf yoluna nihayet ki çıxardacaq. Təşəkkür edirəm. Sağ olun. Dostlar, mən bu bayırda saxlanılmış insanları salamlayıram burada. Eşk olsun onlara, onları içəri buraxmalar. Amma onlar bizi dinləyir. Bizi hər zaman bəzi adamlar, bu ölkədə mövqə qoymaq, mübarizə aparmaq istəməyən adamlar birləşməməklə ittiham edirdilər. Amma biz təklifdən çoxdan imtina etmişik. Biz hər zaman birlik tərəfdarı olmuşuq. Bugünkü bu mitingdə, bu tribunada bunun göstəricisidir. Birlik təşkilatların hamısının bir adda birləşməsi deyil ki, ideyaların, fikirlərin, amalların, əqidələrin birliyidir. Mənim indi çıxış üçün sözü Müsavat Partiyasının başqan müavini, Müsavat Partiyasının divan üzvü Səhabə Sultanlıya verin. Salam dəyərli vətənsevərlər! Hoş gördük sizi. Mən buradan Müsavat Partiyası adından hazırda ölkədə olmayan Müsavat Başkanı Arif Azlan adından hər birinizi salamlayıram. Hər birinizə təşəkkür edirəm. Marlon! Dəyərli dostlar, əziz mitin iştirakçıları, bura toplaşmağın əsas üç məqsədi haqqında danışmaq istəyirəm. Birinci məqsəd, Mehman Hüseynovun timsalında siyasi məhbuslarla həmrəy olmaq, onların apardığı mübariziyə dəstək almaqdır. Yeri gəlmişkən mən həm də sizi dünən növbəti az gününü həbsxanada qeyd edən Müsavat Partiyasının Şirvan Təşkilatının sədri Əlikrəm Xurşudovun adından salamlayıram. Mən sizi dünən Qaradağ məhkəməsində buraxılması təhlükəlidir. Bizə göstəriş verilib ki, o buraxılmasın deyən Müsavat Gənclər Təşkilatının sədri Əbülfəz Sadıq Bəylinin adından salamlayıram. Həssə atasını, ölüm ayağında olan atasını ziyarət etmək üçün mühadirətdən Azərbaycana gələn kimi həbs olunan Azad Həsənovun, o Azad Həsənovun ki, körpə balasının himnin sözlərini unutmasınlar içəridə nə rahatdır, onun adından sizi salamlayıram. Dünən Müsavat Gənclər Təşkilatının idarə heyətinin üzvü Emin Bey, Gözəl Xanım Bayramlını, Seymur Həzini, Məhəmməd İbrahimin, Əfqan Muxtarlının, Qiyas İbrahimin, Mehmanın və digər məhbusların şəkillərini çıxardarkən burada qaldırmaq üçün Müsavat Partiyasına məxsus bu vətən bizimdir şüarını çıxartmaq üçün kiçik aparatında İlham Əliyev hakimiyyəti 15-dən yuxarı mülkü gəncisi əməliyyat qoyaraq həmin şüarları siyasi məhbusların şəkillərin Elvan Bəylə birlikdə aparır. Bunlar siyasi məhbusların şəkillərindən bizim Azərbaycanın bizim olmasından çəkinirlər. Mən buradan adların çəkdiyim və çəkmədiyim bütün siyasi məhbuslara azadlıq tələb edirəm. Mən buradan bu hakimiyyətin çəkinərək demokratik düşərgənin Müsavat Partiyasının Azərbaycan Xalq Cəbhəsi Partiyasının Real Hərəkət Partiyasının, Nida Hərəkatının son dövrlər gənclərinin
sosial şəbəkə üzərindən apardığı ardıcı, prinsipial və savadlı təbliğat nəticəsində bütün dünyanın ölkədə baş verdiklərindən xəbərdar olduğunu nəzərə alaraq mən burada bugünkü toplaşma məqsədimizdə və çıxışımda xaricə beynəlxalq aləmə Azərbaycandakı problemi çatdırmağın artıq əhəmiyyətsiz olduğunu düşünürəm. Artıq Böyük Britaniyanın parlamentində, Avropa Birliyində, Avropa parlamentində, Amerika Kongresində, Amerika Senatında Mehman Hüseynov və digər məhbusların məsələsi müzakirə olunur. Mən diqqətimi və sözlərimi yönəldiyəm birbaşa hakimiyyəti üzərinə. İlham Əliyev başda olmaqla bütün reallıq üstünü itirən Azərbaycan hakimiyyəti bir şey qəbul etməlidir. Əgər siz Ermənistan xalqı ilə Azərbaycan xalqının sülh naminə təbliğatınızı gücləndirmək və başlamaq niyyətindəsinizsə, o zaman Qarabağ Əlili Babək Həsənovun yarasının üzərinə tot basaraq mı bunu edirsiniz? Siz Qarabağ Əlili Əfqan muxtarlığa işgəncə verməklə mi bunu etmək istəyirsiniz? Siz Qarabağ Əlili Mustafa Hacı Bəylini həbs təhlükəsi ilə yazmadığı yazıya görə mi mühakimə etmək istəyirsiniz? Budur mu Ermənistan və Azərbaycan xalqlarının sülhə hazırlanması? Şərtlərdən biri də Qarabağ qazilərinə Azərbaycan şəhid analarını qarşıdır. Olmazın müsibət mi? Qarabağın işğalının azadlığı ilə bağlı heç bir söz demədən, heç bir fikir bildirmədən yalnız xalqları sülhə hazırlamağın tərkib hissəsidir bu? Ayılın, reallıq sizə qəbul edin, biz sizin bu xalqın yer altında yer üstü sərvətlərin taladığınızı bilirik. Kənd yerlərində əkinçinin əkin sahəsi, fermerin otlaq sahəsini əlindən aldığınızı bilirik, gözünüz doymur. İnsanların azadlığını əlindən almışsınız, yenə gözünüz doymur. İnsanları azadlıqdan məhrum edəndən sonra ikinci dəfə onları azadlıqdan məhrum etmək haqqında düşünürsünüz. Durdurun bu siyasəti! Azərbaycan xalqı ilə ilk şöhbədə sülh yaradın! Azərbaycan xalqı ilə Azərbaycan hakimiyyəti arasında sülhə ehtiyac! Sizin bura toplaşmağınız haqqında son günlər Azərbaycan hakimiyyətinin bilərəkdən və yaxud da bilmərəkdən etdiyi səhv nəticəsində 8 milyondan yuxarı Azərbaycanlı artıq bu mitinq haqqında məlumatlıdır. Özləri etdilər, tufan əməliyyatı ilə bunu etdilər. 7-dən 77-yə hər kəs burada demokratik qüvvələrin Azərbaycan xalq mitinqin olduğuna məlumatlıdır. Biz buradan həmin adlı pasiv mövqeydən müşahidəçi mövqeyinə keçən Azərbaycan xalqına bir canı qalmamağı, siyasi məhbuslara dəstək olmağı, bir öz taleyinə sahib çıxmağı səsləməyə dəvət edirəm sizi. Bu vətən bizimdir. Siyasi məhbuslara azadlıq. Eşk olsun hepimizə. Hepimizə eşk olsun. Onlar şərəfli yolun yolcusu üçün, olduqları üçün həbs olmuşlar. Mən indi çıxışın sözü məhbusxanəsi, dəyərli, tanınmış ziyalımız, dəyərli yazarımız Zümrüt xanım Yağmura verir. Dördüncü dəfədir ki, sizin qarşısında tribunada çıxış üçün çıxıram. Və hər dəfə də sözümü bu sözlərlə başlayıram. Məndən əvvəlkilər və sonraki siyasətçilər bu ölkədəki durumla bağlı sizə hər şeyi anladacaqlar. Mən hər dəfə də deyirəm, mən bugün sizinlə söhbətə gəldim. Çünki mənə elə gəlir ki, mənim mənəvi haqqım çatır ki, mən öz xalqımla bu meydan qarşısında, bu tribunada sizinlə söhbət eləyə bilim. Təbii ki, ölkədə çox şey pisdir. Amma baxın, demək ki, hər şey pis deyilmiş. Əgər
hər şey pis olsaydı, bugün bu meydan bomboş olardı və biz İlham Əliyevi və onun başına yığdığı məmurları sevindirmiş olardı. Şahid oldum. Demek niye? Onlar bizi daha çok olmaktan, çok görmekten korkurlar. Azerbaycan'da bir paltaryan maşın istehsa eləməyə gücləri ve qabiliyyətləri çatmayanlar, İlham Əliyev onun memurları bütün dünyada pulyan maşın istehsalçılarına çevrilirlər. Düşüblər ki, təbii ki sizin gözünüzdən çoxdan düşmüşlər. Sizin səsinizi oğurlayanda, arzularınızı oğurlayanda, övladlarınızı orduda öldürəndə, həbsxanaya tıxanda sizin gözünüzdən düşmüşlər. Amma sizdən oğurladıqları, əslində halal pulları, özlərinin ruhu, əxlaqı, mənəviyyatı ilə kirləndirib, bugün kirli pul kimi dünyanın dörd bir yanında yumaqla məşğuldular. Dünyanın artık ciddi teşkilatları ve ciddi siyasetçileri bizim əslimizdə başımızda başımızın üstünde hələ də iktidar olmasına səbr etdiyimiz adamlarla həl tutub görüşməyi belə özlərinə utanc bilirlər. Eğer onlar bunu özlərinə utanc bilirsə, indi mən sizdən soruşuram. Biz bunların hələ də başımızın üzərində hikayesiylə, əxlaqsızlığı, oğurluğu, talançılığı ilə başımızın üzərində iktidar olmasına izin verəcəyik mi? Biz hər dəfə birlikdə olmağa çalışanda, biz hər dəfə birlik olmağa çalışanda onlar bizləri biz zəhərlə zəhərləməyə çalışır və hər dəfə də ismən buna nail ola bilir. Bilirsiniz mi hansı zəhərlə? Bizdən bir şey çıxmaz. Onlar bizə çubuk eləməyə çalışır ki, güya bizdən et malınmaz. Güya biz dünyanın başqa xalqlarından pisik, zəifik, qorxaqıq, cəsarətsizik. Amma indi mən sizdən soruşuram, əgər bizdən bir şey çıxmayacaqsa, cəmi bir gündən sonra 20 yanvar şəhidlərinin məzarları önünə biz niyə gedirik? Demək bizdən bir şey çıxır, demək biz düz neçə illər öncə əyaq yalın baş atıq, əl-ələ tutub Rus tanklarının qarşısına çıxa biliriksə, demək bugün İlham Əliyevin də qarşısına çıxa bilərik. Azərbaycanda bütün bu olanlara rəğmən, cəbr aparatının işləməsinə rəğmən, zülmün, topun, tüfəngin işləməsinə rəğmən, niyə 160-a yaxın siyasi məhbus bu gündə həbsxanalarda öz mücadiləsinə davam edir? Demək ki, bizdən hər şey çıxar. Bugün biz siyasi məhbuslara azadlıq üçün gəlmişik, amma biz bütövlükdə Azərbaycan üçün azadlıq deməliyik. Biz bugün Azərbaycanda korrupsiya yox deməyi bacarmalıyıq
durubsa pa Facebookda azadlıq qışqırdığına, yazdığına görə, haykırdığına görə yenə də həbsə atılacaq. Demək biz nə etməliyik? Biz bu sevrisi Azərbaycanı azad etməliyik. Bunun yolu isə biz ola bilməkdən keçir. Biz ola bilməyin yolu isə bütün hikkələri, bir-birimizi bəyənməməyi, bir-birimizi yargılamağı, yanaşmalarımızda, dünya görüşümüzdə olan ayrı seçkilikləri bir kanalı qoyub, əslində bir hədəf seçməliyik. Bu da Azərbaycanın azadlığı olmalıdır. Çünki bizim hamımızdan dəyərli, bizim dünya görüşlərimizdən, hikkələrimizdən, egolarımızdan üstün olan bir varlıq var. O da bizim hamımızın məmləkət olan, dəyərli olan bu Azərbaycandır. Biz əgər bunu başara bilməsək, Azərbaycanın dörd bir yanını həbsxanaya çevirmiş, bütövlükdə Azərbaycanı bizim arzularımızı həbsxanada məhv edən bu iqtidar başımızın üzərində hələ çox salacaq. O yüzden mənim dəyərli xalqım, bax bugün siz bir daha onu göstərdiniz ki, bir dəyər ətrafında 24 yaşlı bir gəncin təkrar həbsə tıxanmasına qarşı etiraz olaraq bir yerə gələ bilirsiniz. Mən bəlkə də uzun müddətdir ki, bu meydanı bu qədər qələbəlik görmürəm. Amma bizə layiq olan bu meydan deyil. Bizə layiq olan azadlıq meydanıdır. Çox yaxın zamanda bax bu üç rəngli bayrağı Xəzərin dalğalarında yuyub yenidən Xəzərin sahilində bu məmləkətin səmasına azadlıq meydanında qaldırması diləyi ilə sizdən ayrılıram. Dostlar, 9 milyonlu arzuları kənarda qalır. Təşkil 9 nəfərin bir qrup adamın arzuları reallaşır. Biz çalışmalıyıq ki, bu ölkə bir qrup adamın yox, milyonların olsun. Canı, qanı, soyu, kökü bu ölkədə olanların olsun. Biz buna layiq olmalıyıq və biz buna layiqik. Biz buna qadir olmalıyıq və biz buna qadirik. Mən indi çıxışın sözü Milli Şuranın Koordinasiya Mərkəzinin üzvü Ədliyyə Generalı Bidadi Müşamara verirəm. Fədakar, mübariz insanları və Qarabağı məhbəsdə olan Fədakar və mübariz insanları Qarabağ məhbəsdə olan qudurğan və rüşvətxor məmurları vəzifədə olan xalqın xoş gördük sizləri. Sizləri bu meydanda görməkdən gurur hissi duyuram. Çünki öz haqqı uğrunda mübarizəyə qalxan xalq məğlub edilməzdir. Biz bu günləri bu meydana Mehman Hüseynovun və 150 digər siyasi məhbusların məhbuslara azadlıq demək üçün toplanmışıq. Çünki bu yaratmaz iqtidar zaman zaman onun müşahfor korrupsiya kəməllərini, onun bütkə uğurluqlarını, onun repressiyalarını dilinə yetirən, deyən mərd insanları repressiya edib, onları zindana atıb, hətta bununla kifayətlənməyib, zindanda da onlar yenidən cinayət işi açıbdır. Belə bir iqtidara qarşı bütün Azərbaycan xalqı ayağa qalxmalıdır. Bütün Azərbaycan xalqı belə iqtidara yox deməlidir. Məsələ bundadır ki, Avropada siyasi məhbusların sayına görə öncüllər siyasındadır. Elə buna görə də Avropa Parlamenti Sırağacın, Mehman Hüseynov və digər siyasi məhbusların
işi ilə bağlı məsələri müzakirə edibdir. Və nəhayətdə Mehman Hüseynovun və digər siyasi məhbusların qeyd-şərtsiz dərhal azad edilməsi haqqında çox sərt bir qətnamə çıxardıbdır. Hətta həmin müzakirələrdə İlham Əliyevin və onun başında olanların onun dəstəsinə sanksiyaların qoyulması ilə bağlı xeyli təkliflər müzakirə olunubdur. Bu Azərbaycan üçün utancverici bir şeydir. Bu Azərbaycanı beynəlxalq aləmdə piyabır etməkdir. Gör bu yaramaz iqtidar Azərbaycanı haraya fəhm çıxardıqdı. İktidarın cirovluğundadır. Məsəl ondadır ki, Azərbaycan xalqı birləşməli, Azərbaycan xalqı özündə güc tapmalı və Qarabağın özünü mermənlərin və miktarın əsasından qutarmalıdır. Məsəl ondadır ki, Azərbaycan iktidarı bu neçə illər ərzində neft pullarından əldə olunur gəlir hesabına milyardlarla güya hesablarını silahlar alıqdır. Hala o silahlar? O silahların səsi niyə Qarabağdan gəlmir? Milli 5 il danışıqlar Qarabağa işlə gəlməyibdir. Qarabağdan bir qarış torpaqla bilməmişik. Ona görə də Azərbaycan xalqı güc tapmalıdır. Azərbaycan xalqı bu iqtidarı, bu yaramaz iqtidarı tarixin axirinə göndərməlidir. Və ondan sonra Qarabağa azad eləməlidir. Yaxşı bir ovqat var. Demokratik bir ovqatdır bu ovqat. Və Azərbaycan xalqının tələbi, insanların birləşməsi, qüvvələrin birləşməsi və bu birləşmə hesabıyla Azərbaycanın bir qüvvətdən qurtulmasıdır. Biz bir yerdə hamılıqla qüvvələri birləşdirib demokratik hərəkətə başlamalı və bu hərəkəti bu iqtidarın getməsə qədər aparmalıyıq. Və deməliyik, korrupsiyaya yox, rüşvətə yox, talana yox, yalana yox. Nələr gözləyirdik, nələri gördük? Nələr gözləyirdik, nələri gördük? Ürəkdə ən ağır dərdləri böldük. Hər gün zərrə-zərrə kisildi, öldük. Həqiqət yalanda düşməməli idi. Bu ölkə bu günə düşməməli idi. Sustul ayaqları kəsildi, sustu. Ədalət çarmıxa çəkildi, sustu. Hər yerə nadanlıq əkildi, sustu. Haqsızlıq bu boyda şişməməli idi. Bu ölkə bu günə düşməməli idi. Vətəndaş dövlətdən güc almalı idi. İgidlər ərənlər öc almalı idi. Adımız sanımız uzalmalı idi. Qaydalar qanunlar işləməli idi. Bu ölkə bu günə düşməməli idi. Hamı sol versin özünə qardaş. Hamı düşsün haqqın izinə qardaş. Hamı qüvvət versin dizinə qardaş. Nərəni eşitdik ki, çöldə bizi
Demək, mətbuat işçilərin, sarıq rəhbərləri, bir-bir polislər tutulurlar. Fransiyada baxıblar, qorxuya düşüblər. Siz rəqiqəti geyinənlərdən qorxun. Mən indi çıxış üçün sözü Milli Şuranın Koordinasiya Mərkəzinin üzvü Gültəkin Hacıbəyliyə verirəm. Bilirsinizmi siz hansı böyük tarixin yaradıcılarısınız? Siz Azərbaycan tarixini yeni səhifədə yazanlarsınız. Gururla yazırsınız, şərəflə yazırsınız və mən sizinlə fəxr edirəm. Mən bilirəm ki, bugün bu meydan dolub, ancaq bayırda da, meydanın dışında da 5000-ə yaxın insan var və onların da bura daxil olmasa maliyyələr yaradırlar. Mən bilirəm ki, bugün burada üst-üstə 20000-dən çox insanın ürəyi döyülür, o insanlar bizimlədir və o insanların hər biri Azərbaycanın ən fədakar insanlarıdır. Bu dəfə bu şəkillərin sayı çox azdır. Niyə? Çünki o şəkilləri polislər bu meeting iştirakçılarının əlindən aldılar. Bu nə deməkdir? Bu nə deməkdir? Azərbaycan hakimiyyəti şərlədiyi, tutduğu, qandalladığı, qoluna kərəpçə vurduğu və bugün məhbəsdə saxladığı, acılıq etməyə məcbur etdiyi o gənclərdən də qorxur, onların şəkillərindən də qorxur. Mehman Hüseynov 2 ildir həbsdədir. Onu yenə də 5 ildən 7 ilə qədər şərləyib həbsdə saxlamaq istəyirlər. Mehmanı şərləmək, mehmanı həbsdə saxlamaq, Azərbaycan gəncliyini məhkum etmək.
Gözəl Bayramlı 2 ildə həbsdədir. Mehman 2 ildə həbsdədir. Seymur 5 ilə yaxında həbsdədir. Ancaq Azərbaycanda 25 ildə həbsdə yatan bir dustaq var. O Qarabağdır. Qarabağ azadlıq tələb edirik. Hakimiyyətindən tələb etmirəm. Niyə? Çünki şəhid analarını saçından tutub küçələrdə sürüyən hakimiyyət Asif Yusifli kimi, Əfqan Muxtarlı kimi Qarabağ qazilərini şərliyib həbs edən onlara işkəncə verən hakimiyyətin Qarabağ adlı dərdi olabilməz. Mən sizdən soruşuram, əzizlərim. Babək Həsənov Qarabağda əlil olmuş bizim qazimiz. Onun başına gələn müsibətləri bilirsinizmi? Babək Həsənov ona işkəncə verən insanlara deyib ki, onun hanını vurmuyun, erməni məni onun nurğamı şikəst edib, yaralayıb. Ailələrinə məktub yazdılar ki, bağışlayın, səhv olub, yanlışlıqla sizin övladınızı öldürmüşük. Rəsmizadəni məhsul meydanına veriblər, qeyri rəsmizadəni də məhsuldan çöldə. Gələn dəfə bir tribunada ona qoyaq gələk. Dostlar, bu ölkədə bilirsiniz, inansız kəsimə qarşı da xüsusi bir qəddarlıq, amansızlıq var. Hər gün xəbərlər gəlir həbsdə olan bizim siyasi məhbuslara, inanslı dindar ilahiyyatçılara hansı zülm edirlər. Başın sərtliyə qoyanı özlərinə düşmən bilirlər. Başın bütçüyə soğanlar. Yaxın olun
verməm. Salam olsun zindandakı haqq əhlinə. Salam olsun meydandakı haqq əhlinə. Qədər xanım duruşlu, gənc Azərbaycan xanımlarını salamlayırıq. Meydanlarda Azərbaycan xalqının əzimkar oğlanlarının, əzimkar atalarını, əzimkar analarımızı salamlayırıq. Biz bugün bu mitingdə çıxış edəcəyimizi bilib, bir çox əfsanalardan bu meydanlara salamlar göndərdilər. Mən o əfsanadan göndərilən salamları mübarik dostlarımıza çatdırıram. Salam olsun sizə. Bugün məhsul meydanına girişi bağlaya bilərlər. Amma bu xalqın azadlığa gedənlərini həf salamlar yetinməyəcəklər. Oğrulardan kifayət qədər danışıldı. Artıq da oğruluq bu ölkədədir. Bu ölkənin çox çəkibiklərindən kənarda hamının müzakirə məqsudur. Amma bu ölkədə insanların əsas sərbət olan bizim balalarımızın ömürlərini uğurlar. Ağır olsun buna. Bizlər toplaşan zaman çox təəssüf ki, böyük ağlayan ağrısı ilə Abbas Hüseyin'in anası yakınlaştı. O Abbas Hüseyin ki öz əqidəsi ilə bu rejimi çöktürdü. Bu rejim isə ona intiqam almakta davam edir. 15 gündür övladdan haber yoktur. Ananın verdiği malumata göre övladının eyninde olan paltarını çıkartıp ona olmadığın işlemsesin zulmün verirler. Hal hastada da Kürtakhanı'da kaç rejiminde saklıyorlar. Müslümanlar bütün Rommanların davet elətlər. Bütün bu şəraitanların davet elətlər. Amma nə tutan noktuna bildilər. Nə qari noktuna bildilər. Amma bu xalq bu gün burada azadlık tufanı bildi. Yandan Azərbaycan tarixində çox unudulmaz və bu tarixin canlı qəhrəmanlıq səhifələrindən biridir. 19-dan 20-sinə keçən gecə bu xalqı əzsələr də bu xalq şəhadəti ilə azadlığını yarattı. Bugün də 19 yanvar inşallah bu xalqın azadlığı yolunda öz tarixi günlərdə ulandarlarımızın sözüyle size Allah'a emanet edirik. Tanrılıkla diyek ki bu kar kulaklara gitsin. Sen bizim sen. Bizim sen. Duyduksa ölen yaşam. Yaşam. Qulaq asın. Mən sizə bir həqiqət çatdırım ki, bu günə qədər ən çox represiyalar məhz bu mitingdə oldu. Amma ən küsləri mitingimizdə bu oldu. Mən artıq bu qərara gəlmişəm ki, represiyaların ayağını bizə düşür. Mən təşrif edirəm ki, növbəti mitinglərdə bu tribunada olan adamların hamısını
daha çox adam gələ. Görürəm bu repressiyalar nəyəm düşərlidir. Adamları tutsa daha çox adam gəlir. Onlarla yüz əyətəsi sizi həbs edirlər. Azərbaycan Xalq Əvəz Partiyasının sədri Əli Kərimov. Londondakı ofşorlara aşırsınız.
Bəli, biz toplaşmışıq bu meydana. Deyirik ki, əcəbə, necə olur ki, İlham Əliyevin ətrafında ancaq korrupsiyonerlər, oğrular nazir ola bilir? O xüsus olaraq, yalnız oğrulara mı vəzifə verir, yoxsa onun ətrafına kim gəlirsə oğruya çevrilir? Stadionu doldurup Azerbaycan hakimiyetine mesaj verir ki 29 yıl bundan kabak bizler, bizim atalarımız o zaman Sovet İmperiyası'nın karşısında duruş getirip Azerbaycan'a azadlık getirmişik. İndi biz de buradan beyan edirik. 19 yanvarda buradan başlanan harekat mütləq və mütləq xalqımıza şəxsi azadlıqlarını qazandıracaq. Biz mütləq bu rejimdən azad olacağıq. Əziz həmvətənlər, əziz həmvətənlər, sabah 20 yanvardır. Azərbaycan hökuməti hər şey eləyir ki, şəhidlər xiyabanlı xalqın üzünə qapatsın. Sabahları saat 3-də hamımız şəhidlər xiyabanında olacaq, olacaqmı? Sabah saat 3-də 10 minlərlə insanı şəhidlər xiyabanını ziyarətə dəvət edirəm. Biz hamımız orada olacağıq. Bunu yadınızdan çıxmasın deyə deyirəm. Mitinginiz hələ davam edir. Hələ sözümüz çoxdur. İndi isə növbəti addımlarımızla bağlı uca millətim, baxın. Bu mitingin bu şəkildə keçirilməsi qətiyyən asan və təsadüfi olmuyor. Bu mitingin təşkilatçıları hal-hazırda həbsxanalardadır. Bunları demirəm. Bu mitingin təşkilatçıları dünəndən 100 nəfərə qədər adam saxlayıblar. O cümlədən mitingin rəsmi təşkilatçılarını saxlayıblar. Amma şükürlər olsun ki, o gün gəlib çatdı ki, artıq mitingləri ayrı-ayrı təşkilatçılarına ehtiyac yoxdur. Artıq millət özü mitingin təşkilatçısı. Sağ olun. Biz her şeyi ettik ki, hər şeyi etdik ki, Azərbaycan müxalifəti bir arada olsun. Siz gördünüz ki, bugün sizin qarşınızda Azərbaycandakı real müxalifət güclərinin təmsilçiləri bu tribunadan çıxış elədilər. Biz hər şeyi elədik ki, Azərbaycan müxalifəti bir olsun. İndi sizdən də istəyimiz var. Gözünüz üstünüzdə olsun. Bu birliyi dağıtmaq üçün çalışacaqlar. Siz də bizlərə nəzarət edin ki, bu birlik davamlı olsun və bütün siyasətçilər hamısı bilsin ki, xalq bu birliyi istəyir. Aziz həmvətənlər, bizim bu mitingdəki tələbimiz siyasi məhbuslar üçün azadlıq tələb eləməkdir. Oğurlanmış pullarımızın
Azərbaycana qaytarılmasıdır. Amma burada gizli bir şey yoxdur. Bizim hamımızın əsas arzumuz, tələbimiz Azərbaycanı bu sülalə hakimiyyətindən xilas eləməkdir. Azərbaycanın dilbər cuşələrini düşmən tapdağında 25 il saxlayıb, Azərbaycan ordusuna ayrılan puldan özünə sərvət toplayanların bu ölkəyə rəhbərlik eləməyə haqqı yoxdur. Keçirdi. 15 ildir ki deyilir ki Ali Baş Komandandır və bu 15 ildə bu Ali Baş Komandan özünü elan etmiş şəxsin orduya bircə dəfə əmir olub. Aprel döyüşləri zamanı müzəffər ordumuza dur deyib belə bir adamın bizə rəhbər olmanın haqqı yoxdur. Azərbaycan xalqının tələbidir. İlham Əliyev də, ətrafı da bu millət eşitsin. Bu millət artıq bu stadiona sığmır. Bu millət artıq istifa tələb edir. Bu millət artıq daha boş meydanlar tələb edir. Biz xilas olacağıq. Mən sizi əmin edirəm. Bizi kimsə durdura bilməyəcək. Biz bu millətin xilası üçün bütün addımları atacağıq. İndi açıq danışaq. Biz hələ 20 minik. Biz elə situasiya yaratmalıyıq ki, Azərbaycan hakimiyyəti millətin üzərinə gəlməyə cəsarət eləməsin. Biz elə bir kütləvilik yaratmalıyıq ki, elə bir kütləvi güc ortaya qoymalıyıq ki, kimsə bu millətin üzərinə gəlməyə cəsarət eləməsin. Ona görə də mən sizə deyirəm, əziz millətim, sizin qarşınızda söz verirəm, bu millətin xilası üçün, bu rejimdən bu millətin xilası üçün lazım olan məqamda canımı da verməsəm namərdəm. Sizin ən çətin məqamlarda, ən məsuliyyətli məqamlarda yanınızda olacağım. Bilin, bilin, bunların karşısından kaçmak bizim kitabımızda yoktur. Hiç de ben kaçmayacağım bunların karşısından. Aranızda gençler bilmirler, gençler bilmirler ama orta yaşlılar yaxşı bilirler. Onun için bundan qabaq bu kadar insanla mən oturaq mitingi ilan elədim. 12 yaşlı evladımla, həyat yoldaşımla gəldim düşdüm aranıza. Alınmadı, çünki az idi. İndi də
Mənim əziz balalarım, sizin o hissinizi başa düşürəm mən. Amma hələ hazırız. Hələ hazırız. Baxın, indi mən sizə nə müraciət edirəm? Mən nə müraciət edirəm sizə? Baxın, biz kütləviliyimizə görə kütləvi olmalıyıq. Amma kütlə yox, xalq olmalıyıq. Bir-birimizə inanmalıyıq, idarə olunmalıyıq və kənardan da bütün dünyada görməlidir ki, Azərbaycan xalqı o üç rəngli bayrağın altında sivilcəsinə idarə olunan şəkildə bir hərəkətə başlayıb və bu hərəkat qələbə ilə bitəcək. Əlbəttə ki, biz mütləq azadlıq meydanına da gələcəyik. Karşınızda məsuliyyət daşıyıram. Mən bu hərəkatın əsir pik həddinə çatmadan bu millətin qanını içməyə hazır olan adamlara heç bir bəhanə verilməsinə imkan verə bilmərəm. Sizin burnunuz da qanamayacaq. Biz qələbiyə bir şəkildə gedəcəyik. Mən sizə bəhəcəm. Əzizlərim, bu 20 min insan söz versin ki, növbəti mitingin təşkilatçısı olacaq. Növbəti mitingin təşkilatçısı olmaq hazırsınız mı? Növbəti mitingin təşkilatçılığını Xalq Cəbhəsinin, Milli Şuranın, bizə dəstək verən partiyaların funksionerlərinin öhdəsinə buraxmayın. Onlar həbs oluna bilər. Amma siz dəryasız, dənizsiz, millətsiz, məqlub edilməzsiz, növbəti mitingin təşkilini sizə həval edirəm. Növbəti həftə, qolasın, növbəti həftə, 26 yanvarda, biz buraya 40-50 minlə gəlməliyik. Biz buraya gəlməliyik ki, baxın, biz burada 20 insan stadiona doluşduq. Stadionun kənarında qalan bir neçə min insana zor tətbiq edib dağıtdılar. İndi mən sizə deyirəm ki, növbəti dəfə biz buraya elə gəlməliyik ki, bu qədər də insan çöldə qalsın. Uca millətim, indi isə məndən sonra bu mitingin qətnaməsi oxunacaq, amma mən sizin hamınızdan söz almaq istəyirəm. Sabah saat 3-də Şəhidlər xiyabanında bir həftə sonra saat 3-də burada, amma 2 dəfə artıq adamla söz verirsinizmi? Sizi əmin edirəm, siz ruhdan düşməyin, bu enerjini başqalarına ötürün, başa salın ki, bu qədər əzazil, qəddar hökumətdən bir xalqı xilas eləmək sadəcə 20 minin iş olmalı deyil, 50 min, 100
3000 almalıyıq. Bu enerjimiz açsın meydana. Açsın Azərbaycana. Açsın sizə. Dostlar, mən indi mitingin qətnaməsini oxumaq üçün vaxtımız azdır. Sözü Azərbaycan Gənclər Komitəsinin idarə heyətinin üzvü Turan İbrahimə verirəm. Milli Şuranın təşkilatçılığı ilə 19 yanvar 2019-cu ildə keçirilən ümumxalq mitinginin məqsədi Azərbaycan hakimiyyətinin repressiv və zorakı siyasətinə, o cümlədən siyasi məhbuslara qarşı qəddar davranışa etiraz bildirmək, ölkədən oğurlanan və hazırda beynəlxalq səviyyədə araşdırma predmeti olan milyardlarla dollar vəsaitə görə ondan hesabat istəməkdir. Mitin iştirakçıları hakimiyyətdən tələb edir ki, Mehman Hüseynov və bütün siyasi məhbuslar qeyd şərtsiz və dərhal azad edilsin. Mehman Hüseynova və mütövlükdə siyasi məhbuslara azadlıq tələbi ilə kesilən milis və pişəklərə görə inzibati qaydada həbs olunmuş şəxslər azad edilsin, cərmənlərin cərmənləri ləğv olunsun, Azərbaycan landramatı işi ciddi araşdırılsın, xalqın sərbəfini tanımaqda günahkar olan şəxslər və sürətə cəlb edilsin, Azərbaycandan oğurlanıb müxtəlif offshore zonlara daşınmış pullar müsaadə edilsin, ölkəyə gətirilsin. Dostlar, mitingimiz yekunlaşır. Hər birimizin qarşısına baş əyirik. Gələn ayaqlarınız var olsun. Qarşı olsun.